Xəyanəti ümumi baxışdan bağışlamaq, insana hər bir şansı vermək olar. Allah bağışlayandırsa, biz mütləq şəkildə bunu bacarmalıyıq. Elə şeylər var ki, keçmək lazımdır. Bu sözləri müğənni Gülay Zeynallı MTV-yə açıqlamasında deyib. Sənətçi yalanı və xəyanəti bağışlamağın mümkün olduğunu bildirib. Hərə bir baxışla baxır, fərqli düşünür, insandır, sənə yalan deyər, o anda nəsə düşünər, amma sonradan ağlını başına toplaya bilər. Ona görə də yalanı xəyanəti bağışlamaq olar.